Ukraynada xüsusi hərbi əməliyyat başlayandan Rusiya paytaxtına ən böyük PUA hücumu olub. Rusiya Ukraynanın 32 pilotsuz uçuş aparatının Moskva regionunun səmasında vurulduğunu açıqlayıb. Ukrayna dronları Rusiya paytaxtı istiqamətində uçarkən Moskva vilayətinin Remenskaya, Kolomna və Domodedovo şəhərləri üzərində vurulub. Bundan əvvəlki kütləvi dron hücumu isə bu ilin sentyabrın 10-da baş verib. Belə ki, həmin gün Moskva regionuna Ukrayna tərəfi 20 PUA ilə hücum edib. Ümumilikdə isə sentyabrın 10-da Rusiya ərazisində 144 PUA vurulub.